Herkəsə mərhaba arkadaşlar, kanalıma hoş geldiniz. Yepyeni bir video ilə qarşınızdayım. Arkadaşlar, bugünkü videomuzda başarılı və karizmatik oyuncumuz Can Yaman və Türkiyənin güzel oyuncusu Demet Özdemir'dən yepyeni görüntülər gəldi. Demet Özdemir və Can Yaman'a dair video haber və fotoğrafları görmək istiyorsanız da kanalımı izləməyi və bildirimləri açıq tutmayı unutmayın. Hoşça kalın.